Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Öz izləyicilər, istədim dovşanlarımı çəkəm, görsədəm. Bugün də belə deyərdim, bir bədbəxtlik oldu. Yadınızdadır mı, bu balaca dovşanlar burada görürsünüz. Bax, 2 dənə qaldılar, 4 dənə qalmışdı. Yəni bu bozun balasıydı. 8 dənə doğmuşdu. 3 qara, 3 ağ, 2 dənə də boz. Bir bu qara balaca vaxtı itdi. Altından qaldı 7-si. 7-si yaxşı böyüdü. Sonra 2 dənə ağ, daha doğrusu 1 dənə qaranı pişik apardı. Qaldı 6 dənə. Bir qara, 2 boz, 4 dənə ağ. Sonra isə daha doğrusu 3 dənə ağ. Sonra isə 2 dənə ağlar öldü, qaldı 4 dənəsi, 2 ağ, daha doğrusu boz, 1 qara, 1 dənə də ağ. Bugün də isə, daha doğrusu dünən bozun biri nəsə zəif idi elə olandan, amma yaxşı qalırdı. Öldü, qaldı 3-ü, bugün də bozun birini pişik yapardı, belə anası kimi bozuydu, qaldı 2 dənə, 1 bu, 1 o ağ orada. İndi akşam gerek bunları kletkaya koyun. Daha doğrusu burada olanda o pişik değmir. Çıxırlar eşiğe setkadan. O yüzden ot yiyende pişik tutur, aparır. Onlar da başa salmaq olmur. Belə. Demek burada da köy zat vermişim, kələm zat vermişim. Orada da görürsünüz kələm var. Nə bilim pişik mahne, cüzəməman verir, nə. Belə deyərdim doğuşanlarıma. Doğuşanlara dəymirdi. İndi axır vaxtlar jür doğuşanlara da başlayıb dəyməyə. Nə bilim. Belə bu qara gözün də 9 dənə balası var idi. 3-ünü apardı, 6-sı qalıbdı. Bax, bir o sarımtılı boz, qara, 4 dənə də belə ağdı. Bu qara göz də ikinci səfər balaladı. O səfər göstərmişdim, yenə göstərdim. 5 bala verdi. İkinci səfər az verdi. Birincidə 9 vermişdi. İkincidə 5 dənə verdi. Hələ deyirdilər ki, güya ki birinci səfər 9 versə, ikinci səfər daha da çox verəcək, ancaq az verdi. Ancaq yekə-yekə balalardı yaxşı. Hə, ondan da deməli əziz izləyicilər, biri çox zəif idi, öldü, 4-ü qalıb. İkisi özü kimi ağlı qaralıdır. İkisi isə axdı ataları kimi. Baxın. Baxın. Orada balaca. Biri bozumtulu ağlıdır, biri qaralı ağlı. Üstlərini örtək, soyuq olmasın. Belə. Bax belə əzizləyicilər, istədim çəkəm, bunları sizə görsədəm. Bu gözəl doğuşanlarımı, kələmi bu ana yesin. Çünki süd verir, balalıdır. Belə, bu qədər əzizləyicilər, hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videolarımıza like qoyun. Və bizi izləməyi unutmayın. Mən də çalışacağım ki, hər gün yeni-yeni bir videoyla sizin görüşünüzə gəlim. Sağ olun, salamat qalın və gələn görüşlərə deyək.